onu deyirəm. Duada əlləri qaldırmaq ədəbdəndir. Duanın ədəbdəndir. Bəli. Cümə günü iki azan verilir də. Bəli. On, elə bil, iki azan arasında dua eləmək. Bəli. Əl qaldırıb. Birinci azan. Bəli, olan. Əl qaldırıb dua etmək olar. Onu hər cümə etmək bir də sayılma. Hər cümə. Yox, ümumiyyətlə, qardaşlarım. Duada dua edərkən əl qaldırmaq, bu məsələnin təfsilatı belədir ki, dualar özləri iki növdür. Birinci növ dualar mütləq olan dualardır, ümumi dualardır. İkinci növ dualar da müqəyyət, qeyddə olan, xas dualardır. Məsələn, müqəyyət dualara dəlil və misal, məsələn, evə girərkən, evdən çıxarkən, təharətə girərkən, çıxarkən, paltar geyinərkən, soyunarkən, yatarkən, durarkən, yəni məscidə girərkən, çıxarkən, yəni müəyyən şeylərlə əlaqəli, yəni müəyyən şeylərə bağlı dualardır, hansı ki, sünnədə var idi. Buna deyirlər müqəyyət dualar. Bu cür dualarda, əgər orada əl açıb dua etmək varid olubsa, əl açıb dua edirsən, varid olmayıbsa, əl açıb dua etmək bidətdir. Yəni, sən deyə bilmərsən ki, yox, ümumən duanın ədəbindən əl açıb dua etməkdir və müqayyət dualarda elə bil ki, ayaq yoluna əllərvi qaldıra-qaldıra girirsən, məscidə əllərvi qaldıra-qaldıra girirsən, çıxanda əllərvi... Yox, belə şey yoxdur. Çünki olsaydı, bu müqayyət duadır axı. Bu gələrdir sünnədə. Müqayyət dualarda o yerdə ki, əl açıb dua etmək varid olub edirsən. O yerdə ki, varid olmuyor, etmək bidətdir. Amma bir də var mütləq dualar. Yəni, müqayyət deyil. Məsələn, azan iki azan arasında, azan iqamı arasında, azandan sonra aydındır. Bu, mütləq dualar. Yəni, necə mütləq? Yəni, duanın, biz bilirik ki, duanın qəbul olan zamanları var, vaxtları. O vaxtlardan birisidir. Hə, mütləq dualarda şərt deyil ki, əl açıb dua etməyə ayrıca bir dəlil varid olsun. Ehtiyac yoxdur. Bidət deyil. Əksinə, mütləq dualarda deyə bilərsən ki, əl açıb dua etmək duanın ədəblərindəndir və mən də əl açıb dua edirəm. Əksinə, bu sünnədir. Onu bilmək ki, hər günə o azamla qamət dua etmək bidət sayılır? Yox, əksinə sünnədir. Sünnəyə dəlil nədir? Çünki azandan sonra dua etmək sünnədir. Azandan sonra dua etmək sünnədir, tək o... Hansı ki, azandan sonra gələn zikiri demirəm. Ümumiyyətlə, azandan sonra gələn o zikir, Peyğəmbərə salavat və həmçində insan özü üçün dua etməsi sünnədir. Və həmçində duanın qəbul olan yerlərindəndir. Və bu da mütləq duadır. İnşallah orada qumu tutmaq problemi yox. Orada da əl açıb dua eləmək duanın ədəblərindəndir. Peyğəmbər s.ə.v zamanında, ya ondan sonra sahabələrin zamanında ikinci azan verildi. İki azan verildi, Peyğəmbər s.ə.v vaxtında, Osman Ədəlan vaxtından sonra iki azan verildi. İkinci azanla iqamənin arasında vaxt çox olub, az olub. İndiki ilə nisbətdə necə olur? Osman, təbii ki, əməli başda vaxt olur. Əməli başda vaxt. Yəni, ən azından bizim saatına götürsək, bəlkə də iki saat, Allah bilir, iki saat, üç saat. Çünki birinci azan məsciddə verilmirdi, o məscidin azanı deyildi. Bazarın hasarına çıxıb verirdilər hündür yerdə. O da nə üçün? Çünki cəmaat bilsin ki, məsələn, 2 saatdan sonra namazdır. Cəmaatın başı işə qarışırdı. İndiki kimi deyildi axı. Kalendar, saat və s. O vaxtı, yəni indi daha rahatdır bizim üçün. Yəni namazdan 2 saat, 3 saat qabağından, yəni nisbi olaraq deyirəm, azan verilirdi bazarda. Və salam. Amma qaldı ki, cüməyə gələndə, necə ki, sünnədə varid olub, İmam minbərə çıxanda azan verilirdi və sonra da imam xütbəni deyib namazı qılırdılar. Amma bugün nə edirlər? Bugün elə bil ki, Osmanın tətbiqatını formalini götürüblər şəkilini. Amma mahiyyət itib. Elə bil ki, iki azan arasında 10 dəqiqə vaxt verirlər ki, cümədən əvvəlki sünnət adı altında kimsə sünnə qılsın və orada 10 dəqiqə içərisindədir ki, məscid boş olmur ki, məscidin dolmasını gözləyəsən. Aydındır. Ona görə heç bir mahiyyəti, heç bir faydası önəmli yoxdur. Axı, dəvənin şeytandan yaranması barədə, məsələn, belə bir şey var. Belə bir şey var, bəli. Amma hədisin şərhi barədə bir şey bilmir.
dəvənin? Bu fərz namazından sonra əl açıb dua eləməyə bilətdir. Gəlib elə bir şey sünnədə var. Yaxşıdır ki, fərz namazından sonra bu fərz namazından sonra, o sonra nədir? Yəni namazın sonunda salamlardan qabaq yoxsa salamlardan sonra? Ümumən feili sünnələrə baxanda qövlü yox feili, yəni Peyğəmbər sallallahu əleyhi və səlləm tətbiqatına baxanda, həmçinin səhabələrin əməllərinə baxanda görürsən ki, onlar adətən onlarda adət olan, sünnət olan bu idi ki, salamdan qabaq dua edirdilər. Yəni namazın içində. Aydındır? Çalışmaq lazımdır, yəni bu sünnəni tətbiq eləmək lazımdır, yəni buna həris olmaq lazımdır. Amma birdən kimsə salamlardan sonra dua etmək istəsə, fərz namazından sonra, onda necə edir? Yəni fərz namazını qılır, fərz namazından sonra olan o zikirlər ki var, o zikirləri edir, yəni artıq belə deyir, fərz namazı ilə qutardı namaz və zikirlər. Ondan sonra əl açıb dua edə bilər və hətta bəzi alimlər deyib ki, hətta yerini dəyişsə və ya aradan bir az vaxt keçsə, 2 dəqiqə, 3 dəqiqə daha yaxşı olar. O elə təşəhhüd qutarandan sonra ki, salamdan qabaq dua edir. Orada yəni öz dilində Dua edə bilərsən. Həm təşəhhüddə salamlardan qabaq, həm də səslə də. Və bunda fərz ilə sünnə arasında da fərq yoxdur. Bəli. Həm də barmaq da o şahid barmağa təkdir. O da yəni, əllə əlaqəli bir şeydir yoxsa? Yəni dua edəndə barmaq təkdir. Dua edərkən əlin tutulma formaları ki var, o formalardan birisidir. Biri də odur. Sünnədə həm İbn Abbas radiyallahu anhumadan varid olub, həm də ümumən, yəni sünnəyə biz baxanda Peyğəmbər sallallahu əleyhi və səlləm sünnəsinə biz görürük ki, dua edərkən əlləri tutmağın 3 dənə forması var. O formalardan birincisi əllərlə edilən duadır. Yəni əl çiyin səviyyəsində olur, sinəyə doğru, yəni əllərlə edilən dua. Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnəsinə baxanda, sələflərin əsərlərinə baxanda görürsən ki, belə duanı, yəni əllərlə edilən duanı adətən nə vaxt edə bilər? Məsələn, insan Allahdan övlad istəyir, günahlarının bağışlanmasını istəyir, tövbə edir. Yəni adi dualar. Adi dualar. İkinci forma qollarla edilən dualardır. Hətta hədisdə gəlir ki, Allah Rəsulü o qədər qollarını qaldırdı ki, qoltuğun altı görür. Bir hədisdə gəlir ki, o qədər əllərini qaldırdı ki, yuxarı, əllərinin çölü göyə baxırdı. Və bir hədisdə gəlir ki, hətta çiynindəki ridası düşdü. Və bu da ikinci formadır. Və bu da adətən nə vaxt edilir? Məsələn, müsibət anında, ümumi bəla anında. Məsələn, qıtlıq anında tutaq ki, Allahdan yağış istəyirsən və bu kimi şeylər, müsibət, bəla, qıtlıq, fəlakət və s. Və üçüncü duada əllərin üçüncü forması da barmaqla edilən formadır. Bunda iki yer var, bu harada edilir. Bir namazda, bir də imam xütbədə iki xütbə arasında oturur, onda imamın əl asıb dua etməsi bidətdir. Aydındır. Onda gərək imam şəhadət barmağını qaldırıb dua etsin. Yəni bu nə deməkdir? Bu o deməkdir ki, imamın iki xütbə arasında şəhadət barmağını qaldırıb dua etməsi ilə namaz qılanın təşəhhüddə şəhadət barmağını qaldırıb dua etməsi ilə namazın çölündə kiminsə əl açıb dua etməsi arasında heç bir fərq yoxdur. Eyni şeydir. Forma ayrıdır sadəcə olaraq. Təşəhhüddə elə ki, səcdədə öz dilimizdə dedini ki, Azərbaycan yəni, öz dilimizdə dua eləmək. Bu arada ixtilaf yoxdur ki? İxtilaf bilmirəm. Çünki başqa bir tələbədən onun əksinə işitmişəm, ona görə deyirəm. Yəni, onu belə başa düşürəm ki, onda ixtilaf yox. Dualar, namazda edilən dualar iki növdür. Birinci növ dualar var, hansı ki o dualar sünnədə varid olan. Yəni, məsələn, namaza necə girirsən? Nə ləfsinə girirsən? Yox, Allahu Əkbər. Sən Allahu Əkbər yox. Desən ki, məsələn, başqa ləfs desən ərəbcə, Allahu Kəbir. Allahu Əzam, daha əzəmətli. Keçər, keçməyəcək. Və ya Allahu Əkbəri, Allah daha böyükdür, öz dilində desən. Keçər, keçməyəcək. Niyə?
Çünki sünnədə belə vardı. Sünnə vəhiy idi. Allah Subhanahu taala buyurur ki: "Və mə yantiqu anil hava in huwa illa vahiyuha." O öz havasından danışmır və danışdığı vəhiy idi. Sünnə Quran kimi vəhiy idi. Və biz deyəndə ki, Quran vəhiy idi, sünnə vəhiy idi, biz həm onun mənasını nəzərdə tuturuq, həm də ləfsini, kəlmələri. Məsələn, mən deyirəm: "Bismillahir-rahmanir-rahim. Elhamdülillahi rabbil alamin." Bu elhamdülillahi rabbil alamin. Bu ləfslər ki var, elhamdülillahi rabbil alamin. Bu ləfslər ki var, bu vəhidir. Və bunun ehtiva elədiyi məna vəhidir. Mən indi bunu tərcümə eləsəm, tərcümə deyəndə, yəni öz dilimə müvafiq bir şəkildə bunu sizə çatdırsam, Həmid aləmlərin Rəbbi olan Allaha məxsusdur. Və indi mən dedim, Həmid aləmlərin Rəbbi olan Allaha məxsusdur. Bu artıq Allahın kəlamı deyil, bu mənim kəlamım. Çünki ləfs getdi, hələ məna da tam ifadə etmir. Ona görə biz deyəndə ki, Quran vəhidir, Allahın kəlamıdır. Həm məna olaraq, həm ləfs olaraq. Ona görə tərcümə Quran sayılmır. Və sünnə də belədir. Ona görə sünnə də varid olubsa ki, Allahu Əkbar bu ləfs, sən deyə bilmərsən ki, Allah daha böyükdür. Azərbaycanca deyə bilmərsən. Çünki bu ləfs ki var, Allahu Əkbar. Bu ləfs ki var, bu vəhidir. Və deyə bilmərsən, Allahu Əzam, başqa kəlmə. Buna sadiq qalmazsan. Və həmçinin Subhanı Rabbiyəl Ələ, Subhanı Rabbiyəl Azim, Fatihə, surələr, təşəhüd, salavat, salamlar. Yəni, o şeylər ki, sünnədə varid olub, zikir və dualar namazda, onlar hamısı ərəbcə edilməlidir, başqa bir dildə edilməsi batildir. Bu bir. Amma bunlardan kənar, bunlardan başqa, məsələn, səcdədə kimsə dua etmək istəsə, salamlardan qabaq təşəhüddə kimsə dua etmək istəsə, sünnədə varid olmayan insanın özünün istədiyi söhbət bundan gelir. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, qulun Rəbbinə ən yaxın olduğu an səcdə anıdır və onda səcdədə duanı çoxaldın. İndi ərəb olmayan, yəni bu fəzilətdən məhrum olmalıdır. Burada da duanı çoxaldın ixtiyaridir. Necə ki, başqa hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, dörd şeydən Allaha sığındın mı? Bu namazın sonunda Allahumma inni a'udhu bika minəl azabi cəhənnəm. Dörd şeydən Allaha sığındın, ondan sonra istədiyin formada dua et. Allahdan istədiyi dilə. Allah Rasulü ixtiyarı buraxdı. Cəmatın ixtiyarına buraxdı. Aydındır. Ondan sonra özün öz dilində istədiyin duanı edə bilərsən. Və bunda fərz ilə sünnə arasında fərq yoxdur. Söhbət bu qisim dualardan gedir. O şey, iki namaz arasındakı təşəhhüdə aid deyil ki. Bir var, məsələn, sonda oturursan, üç salmaşıb çıxacaqsan da. Bir var, iki yox, azı, yox, orada eləmək sənə. Bu söhbət gedir salamlardan qabaq. Qabaq şey. Bəli. Bunlardan biri sünnədir, biri fərzdir. Hansı sünnədir? Təşəhhüd. İkinci. Birinci təşəhhüd, məsələn, dörd rükətli qılanda o sünnə deyil. Birinci təşəhhüd vacibdir. Vacibdir. İkinci təşəhhüd rükundur. Axırıncı təşəhhüd rükundur. Rükundur. Bəli. Yəni onu deyirəm də, ikisindən biri əsasdır. Hər ikisi də əsasdır. Biri vacibdir, biri rükundur. Hər ikisinə bilə-bilə tərk eləsən, namaz batildir.